Ötən ilin bugünləri gözümüz yolda, qulağımız səsdə idi. Qızğın döyüşlər gedirdi. Qələbə xəbər gözləyirdi ön cəbhədən. Yaxşı bilirdi ki, müharibə itkisiz olmur. Ordumuz irəlilədikcə şəhidimiz, yaralımız gəlirdi. Valideynlər isə təki vətən sağ olsun deyirdi. Oğlunu vətənə qurban verən analardan biri də Mehriban Əmrahovadır. Şəhid Murad Qurbanovun anası. Bir dəfə könüllü olaraq Səfərbərlik İdarəsində yazıldı. Sabahın Səfərbərlik İdarəsinə yazıldı. Onunla ürəyi dözmədi, fikirləşdi ki, bəlkə anam o adı oradan silər. Getdi onlayn xəttinə, Müdafiə Nazirliyində qeydə alındı. Və oradan da Murada zəng gəlib. Siz Mehriban xanımın oğlusunuz? Deyib, xeyr, Mehriban xanımın oğlu deyiləm. Deyib, onda zəhmət olmasa, yaxınlaşın, gəlin Səfərbərlik Səfərbərlik İdarəsinin həyətinə. Onda gördüm ki, Murad buradadır, başımın üstündədir. Bir-iki dəfə də qulağına dedim ki, bəlkə getməyəsən. Gedim, mən xəcalət çəkərəm gedənlərin yanında. Dedi, hamı deyəcək ki, anası Səfərbərlik İdarəsində işləyir, anası vankomatda işləyir, oğlunu gizlədib. Mən onlardan neyim artıq da ana? Hamımızı, hətta bir ay idi nişanlandığı yarını da qoyub ön cəbhəyə yollandı evimin dirəyi deyir ana. Vətən sevgisini bizdən, sevdiklərindən üstün tutdu balam. Avtobusa minib gedəndə gördüm ki, qolundakı saatı çıxartdı, qoydu sumkama. Qolunda bir qolbağı var idi. Ana, qolbağı qolumdan çıxartmıram. Arada mənə Mehriban da deyirdi. Ərkün saxlamışdım. Ay Mehriban, qolbağı qolumdan çıxartmıram. Birdən miniyə düşsəm, məni o qolbağdan tanıyarsan ki, bu mənim balamdır. Həmən qolbağı mən gedib Füzuli rayonundan qanın içində götürdüm. Bir il keçsə də hər gün balasını gözləyir şəhid anaları. Övladlarının geyimlərinin, əşyalarının da yerini dəyişmirlər. Bir gün geri qayıtsalar, zamanın onlarla dayandığını görsünlər deyə. Aprel döyüşləri tez bitmişdi və arxayın idi ki, bu müharibədə çox tez bitəcək. 15 günə evdəyəm. İnanın ki, hələ 15 günə də evdə oldu. Yuxuda görsəz nə deyərdiniz? Nə danışardınız? Hansı deyəcək sözünüz? Deyəcək sözüm olardı, Murad. Vətən borcunu verdin. Bəs ana borcunu kim verəcək bala? Məni çinində kim qoyacaq topa? Şəhid anası kimi Muradın yoxluğu çətindir, düz deyirsən balam. Amma Muradla qürur duyuram. Muradla fəxr eləyirəm. Biz də sizlə fəxr edirik. Sizin kimi analarla nə borcunuz, nə də haqqınız ödənər. Çinarə Vaqif, Ramil Qoca, Telizər.